Deyir limiti keçməyə yaxınlaşırsınız. Ayın 8-ində 10-a zeyn ödəmişəm. 7-sində 10-a zeyn ödəmişəm. 7-sində 15-a zeyn ödəmişəm. Sizin faktura borcunuz 0 manat. Balansınız 43 manat 39 qəpik. Sizin cari borcunuz 30 manat 92 qəpik. İstəyə layihçıların xəbəri olmadan onun pulqalısına girib oradan pulun necə dəyərlər virtual bir şəkildə çıxarılmasıdır. 10 manat, 20 manat, 15 manat. Son 5 gündə nömrənin balansına 45 manat ödədi. Amma heç 5 nəfərlə belə danışmadığı halda telefonuna mesaj gəldi ki, artıq balansının sıfıra yaxınlaşır. Azercell mobil operatorundan şikayətlər səngimək bilmir. Bu dəfəki faktda Azercellin öz abonentlərinə qarşı açıq fırıldağını bir daha ortaya qoyur. Mən də Azercell abunəsiyəm, abunəsiyəm də. Məsələn, mən də olur, pul işləyirəm, kontrol vururam da. Elə olur, heç danışmıram, bir də görürəm ki, pulum yoxdur. Elə olur ki, məsələn, danışıram, heç 10 saniyə keçim, bir də görürəm 40 qəpik çıxıbdır. Amma Azercell deyirlər ki, heç bilmirəm mənim pulum ara gedir də, yəni. Bilmirəm kimin cibinə gedir, deyir, yəni o şey bu mən tək deyiləm. O şey ölkədə görür 10 milyon, 11 milyon əhali var. Yəni bunların bəlkə də 2-3 milyonu tutaq ki, Azercell-dən istifadə edir də. Hərdən 30 qəpik qoparıb görür bu nə qədər pul edir. Bu da bilinmir kimin cibinə gedir. Yəni bundan biz o şey narazıyıq da, yəni. Kontur yükləyirəm 10 manat. Məsələn, sabahsı gün çıxır 20 qəpik, 30 qəpik. Azercell-də daha çoxdur əlbəttə ki. Bu dayanmalıdır, buna bir son qoymalıdırlar mənim fikrimcə. Pul çıxır. Belə olmaz. Meqabat götürür, axşam olur gedir hamısı. Bilmir hara gedir bə. Şəhərin mərkəzinə də belə qırağa çıxdı. Ümumiyyətlə bölgələrə gedəndə o problemi yaşayırıq. Aylıq götürdüyümə görə onu mən kontrolda saxlaya bilmirəm. Bir deyil, beş deyil. Yüzlərlə insan bu cür şikayət edir. Bu şirkətdən narazılıq artıq kütləvləşməyə başlayıb. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov da belə faktlarla üzləşənlərdən biridir. Azercellin bu peşəkar soyğunçuluğundan təngə gələn müştərilər artıq nə edəcəklərini belə bilmirlər. Bəli, mənim şəxsən özümün başıma gəlir ki, mən 25 manatlıq abunəçiyəm, pulu yüklüyürəm vaxtında, 10 dəqiqə keçmir, bir SMS gəlir ki, sizin falan qədər borcunuz var, əgər yükləməsəniz, iki tərəfli telefonunuz kəsiləcək. Yəni, Azercellin bu işlərində böyük qeyri-şəffaflıq var. Sanki mobil telefon cihaz istehsalçıları ilə mobil operatorların bir gizli bir əlaqəsi var. İstehsalçı, mobil telefon istehsalçısı deyir, mən elə bir funksiya qoyacağım ki, o avtomatik olaraq sənə qoşulacaq, heç istehlakçının xəbəri olmayacaq. Sanki bütün bunlar hamısı qaranlıq məsələlərdir. Tam əminəm ki, burada insanlardan küllü miqdarda pullar soyulur və burada böyük qeyri-şəffaflıq hökm sürür. Ekspert bildirir ki, Azercellin uğurluğundan vətəndaşların cibinə belə peşəkarcasına girməsindən aidiyyatı qurumlar da xəbərdardır. Sadəcə buna müəmmalı suskunluq nümayiş etdirirlər. Və çox təəssüflər olsun ki, dövlət orqanları və antinsar qurumu bu məsələnin ciddi monitorunu aparmır, bir sorğu keçirmir, bir lazımi tədbirlər görmür ki, bu məsələ nizama düşsün. Bu sayədə böyük problem və istehlakçıların hüququnun pozulması, aldadılması, onlardan çoxlu pul soyulması məsələsi mövcuddur. Bunlardan müəyyən şikayətlər olanda dövlət orqanlarına göndərirsən, onun da bir nəticəsi olmur. Azercell tam qapalı, istədiyini müştərinin üzərində eləyən, müştəridən pul soyan bir şirkətə çevrilibdir. Görün bir 5 kilometr radiusda burada Azercellin bir müştəri xidməti var, yoxdur. Yoxdur, axtarırken bir problemin oldu, gərək gedəsən şəhərin hansısa başında onları tapasan ya tapmayasan. Bilərəkdən müştəri xidmətləri servisində çox seyrə gəliyiblər ki, müştəri ərinsin getməyə nə bilim hara, tab olsun onların əmrlərinə. Məsələ ilə əlaqədar Azercell mobil operatorunun ictimaiyyətlə əlaqələr şöbəsinə müraciət etdi. Ünvanlanmış suallara gəlincə, mən sizə kökü deyə bilməm. Kökü yalnız o işlə məşğul olan və o işi araşdıran bizim departament deyə bilər ki, bu nömrədə nəyə görə pul çıxılıb, bu nömrədə nəyə görə pul çıxılıb. Əgər nəsə bir bizdən qaynaqlanan səhv varsa, təbii ki, o pul qaytarılır. O mənim səlahiyyətimdə deyil, mən nəsə ki, hansısa nömrənin pul vəsait itkisinin səbəbindəyim. Mən onu bilə bilmərəm.
O gerek araştırılan müvafiq departamentdə VD ilə nəyə görə bu nömrədə pul itkisinə səbəb olub. Mən araşdırma olmadan sizə heç bir cavab verə bilmərəm. Faktla bağlı aidiyyatı qurum olan Antiinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidməti gün ərzində açıqlama verəcəyini vəd verdi. Başa düşürəm sizi, amma bunu şöbə araşdırmalıdır və buna uyğun sizə cavab verməlidir. Yönləndirənim şöbəyə, sizə də səsli formada cavab göndərək. Amma sonradan telefonları sustu. Elə burdan da aydın görünür ki, xidmətin özü də bu problemi görməyinə rəxmən görməzlikdən gəlir. Görünən odur ki, abonentlərə texniki tələ quraraq maddi ziyan vuran Azərsil yalnız öz mənfəətini düşünür. Mövzuya yenidən qayıdacağıq. Cəmilə Əhmədova, Müqabil Bəbirxanov, Səs TV.